Bura Bakının Mərdəkan qəsəbəsində yerləşən Pir Həsən ziyarətgahıdır. El arasında isə bu yeri daha çox çıldaq adlandırırlar. Bəziləri öz qorxularını götürmək, bəziləri isə bədnəzəri özlərindən uzaqlaşdırmaq üçün çıldaq müalicəsi məqsədi ilə bura gəlirlər. Əslində çıldaq necə edilməlidir və ya hər kəs çıldaq edilə bilərmi? Çıldaqçı qadın bildirir ki, müalicə üçün bura gələnlərin sayı kifayət qədərdir. Hətta bəzən də həkimlər öz xəstələrini onların yanına göndərirlər. Yaşlılar da gəlir, cavanlar da gəlir, orta yaşlılar da gəlir, körpə uşaqlar da gəlir. Siz bir saat, bəlkə də bir gün ərzində burada olsunuz, görəsiniz bura nə qədər adam müraciət edir. Həkimlər özləri müraciət edirlər, bir xəstəliyi tapa bilməyəndə deyir ki, gedin çıldaq olun. Şəxsən bura adam gəlir həftədə iki dəfə. Məhz qan devranının yaxşı, məsələn üçün, necə deyərlər, işləməsi üçün, oyanması üçün məhz çıldağa gəlir. Söhbətimizdən aydın oldu ki, hər kəs bu müalicə üsulunu insanların üzərində tətbiq edə bilməz. Xeyr, xeyr. Anamda da var, xalam qızımda da var, nənəmdə də var. Şərt çıldaq döyür. Yəni çıldaq nəsil üçün ötürülür, nə? Bəli, bəli. Nənəmdə var, nənəmdən anama, anamdan mənə, xalam qızımda da var. Çıldaq müalicəsinin sonuncu mərhələsi isə şüşə qab sındırmaqdır. Burada digər bir qadın qorxunun götürülməsini niyyət edərək şüşəni ziyarətçinin başına fırlayır və təyin olunmuş yerə çırparaq sındırır. Şəxsən mən, məsəl üçün, 13 yaşında xəstə uşağım var. Onu hər ay gətiririk biz bura. Bura gəlib gedir, yüngülləşir, rahat yatır. Yəni elə bir, o bir ayı keçir gələməsə ya, gətirməsə onu, o uşaq gecələr yatmır. Bir çoxları çıldağı atəşpərəsti dövrünün inanclarından biri olduğunu hesab edirlər. Buna görə çıldağı həmin dövrdən indiyə qədər gəlib çıxmış müalicə forması kimi qəbul edirlər. Sayılağa Səlim, Vasif Miradəmoğlu, Baku TV.